12 yaşından at belində olan, döyüş texnikasının bütün növlərinə bələd olan, hər iki əli ilə qılınc oynatmağı, qalxan tutmağı bacaran bu türk oğlu Əmir Teymur, döyüşlərdə 72 dəfə yaralansa da, bir dəfə də olsun aldığı yaralara görə səsini belə çıxarmayıb. Bu haqda özü yazır ki, dişlərimi bir-birinə qızayıb səsimi çıxarmazdım. Çünki əskərlərim səsimi eşitsə, ya məni gücsüz sanar, ya da ki ruhdan düşərdilər. Bəlkə elə bu dəmir iradəsinə görə də o Əmir Teymur idi. Teymurun döyüş qanunlarından biri də belə idi ki, ordusu gərgin döyüşlərə hazırlanarkən əsgərlərini şəhərdən və elatdan uzaq olan bir yerdə qərarlaşdırar. Çadır quracaq yerlərində uzaqda qurdurardı. Və əsgərlərinə belə bir tapşırıq vermişdi ki, döyüşdən əvvəl heç bir qadın və qıza baxmaq olmazdı. Sərkərdə yazırdı ki, orduda olan əsgərlər, yüzbaşı, minbaşılar adətən cavanlar olur. Cavanlıqda isə insan görüb bəyəndiyini sevə bilər. Döyüşlər vaxtı əsgərin fikri gözəlin yanında qalsa, o döyüş qabiliyyətini itirəcək. Əmir Teymur yazırdı ki, əgər ordu başçısı döyüşçülərinin gözündə güclü görünərsə, onda döyüşçülər də ona baxıb hər yerdə rəşadət göstərəcəklər. Buna görə də sərkərdə tez-tez döyüş təlimlərinə çıxır, ox atır, qalxanla, qılıncla məharətini nümayiş etdirirdi. Döyüşlərdə fərqlənən döyüşçüləri, bahadırları, əmirləri səxavətlə mükafatlandırırdı. Ordunu hər zaman hazırlıq vəziyyətində saxlayırdı. Ruma və Azərbaycana 7 illik yürüş edərkən, döyüşlərin uzun və ağır keçəcəyini bildiyindən Əmir Teymur, əskərlərə göstərdikləri xidmətləri müqabilində 7 illik əmək haqqını döyüşə getməzdən əvvəl verir. Ailələrinin yüksək təminatına əmin olan döyüşçülər isə bütün varlıqları, canları ilə döyüşə qatılırdılar. Dünyanın 27 dövlətinə hökmranlıq edən Əmir Teymur xatirələrində qeyd edirdi ki, döyüşçülərinə verdiyi qiymət, dövlət tərəfindən orduya olan qayğı və nizam-intizam əsgərləri sədaqətli və rəşadətli etmişdi. Onların gücünə görə də bu ölkələri fəth edə bilmişdi. Əmir Teymurun İldırım Bəyazitlə döyüşü, Türkiyəyə yürüşü tarixdə həmişə təzadlı və mübahisələr yaradıb. Bəli, bugün tarixi saf çürük edəndə görürsən ki, Əmir Teymurun bu hərəkətində xarici qüvvələrin, əsasən də xristiyan ölkələrinin böyük təsiri olub. Qarşısına dünyaya hökmdar olmağa məqsəd qoyan Teymur, təbii ki, Türkiyəni də özünə tabi etmək qərarından vaz keçməyəcəkdi. Bu məqsədinin həyata keçirilməsinin sürətləndirilməsinə isə İldırım Bəyazidin ona yazdığı təhqir dolu məktub olur. Teymur, Bəyazidin 6000-lik ordusunu əsir götürür. Bəyazid isə uduzduğunu görəndə ailəsini başqa şəhərə göndərir, özü də gizlənmək məcburiyyətində qalır. Lakin az keçmir ki, Teymurun xəlifələri onu tapıb, qolları bağlı halda hüzuruna gətirirlər. Teymur, Bəyazidi saraya gətirən Mahmud ağanın üstünə çığırıb deyir ki, asın onun qollarını, siz məgər bilmirsiniz ki, hüzuruma böyük bir imperiyanın hökmdarını gətirmişsiniz? Daha sonra Teymur Bəyazitdə niyə üz-üzə gəlib vuruşmamağını soruşanda, Bəyazit ayaqlarında məfasir xəstəliyinin olduğunu bəhanə gətirir. Fatih ona cavabında deyir ki, bu oynaq ağrısı sayılan xəstəlik zaman-zaman onu da narahat edir. Lakin döyüşməyə mani olmur. Teymur Bəyazidi gözündən kənar qoymur. Getdiyi bütün döyüşlərə onu da yanında aparır. Fikirləşir ki, Bəyazidi iqamətgahda nəzarətsiz qoyarsa, bəzi zəif adamlar özünə tərəf çəkib, qiyam və xəyanət edə bilər. İldırım Bəyazidi tam zərərsizləşdirən Əmir Teymur, bir gün Bəyazitdən yaxınlıqda yerləşən Bizansı niyə zəbt etmədiyini soruşur. Cavabında İldırım Bəyazid ona deyir ki, Bizansa girmək üçün güclü dəniz donanması lazımdır. Onun isə belə gəmiləri yoxdur. Bu məqsədə çatmaq üçün isə nə az, nə çox, 2000-ə qədər gəmi lazımdır. Bundan əlavə isə, su yolu ilə bu şəhərə yad illər gələndə dənizdən alov qalxır. Əmir Teymur üçün həll olunmayan məsələ yox idi. Allah ona qədər itağıl və uzaq görənlik vermişdi ki, bütün çətin vəziyyətlərdən çıxmağın yolunu tez bir zamanda tapırdı. Belə olan təqdirdə Əmir Teymur Fransadakı səfirinə xəbər göndərir. Tez bir zamanda Teymurun sifarişini yerinə yetirən elçi sərkərdəyə xəbər göndərir ki, Fransadan dəmirdən hazırlanmış gəmilər almaq olar. Gecələrin birində Rum ilə Bizans arasında olan dənizi seyr edərkən, Teymur dənizin alovlandığını görür. Dənizin suyunun üstündəki odun haradan əmələ gəldiyini soruşduqda, İldırım Bəyazit deyir ki, elə bu odun alovun qorxusundan kimsə Bizansı zəbt edə bilmir. Dənizə girən gəmilər yarı yola çatmamış od tutub yanırlar. Bu odun sirrini isə min illərdir ki, Bizans imperatoru saxlayır. Ancaq taxta çıxan adam bilir.
1200 ildən çox yaşı olan bu sirri öyrənmək həvəsi Əmir Teymura güc gəlir. Dənizin ortasında yanan alovu görərkən, tabeliyində olan Badi Köbədə, yəni Bakıda, dayanmadan yanan torpaqlar gördüyünü xatırlayır. Adı Köbədəki alovları isə tarixi çox qədimdir. Bu yanar alovları Adəmin nəslindən olan insanlardan bu yana su ilə deyil, torpaqla söndürürlər. Badi Köbənin yanar torpaqlarını xatırlayan Əmir Teymur belə qərara gəlir ki, Bizansa girmək üçün gəmləri torpaqla doldurub, suyun üzərindəki od alovu ram edəcək. Bizansa girməyə hazırlaşarkən isə İldırım Bəyazedin qohumu Meqnisiyanın hökumdarı Tuğul Şahın Roma hücumu barədə xəbər alır. Az keçmir ki, Teymur böyük ordusu ilə Tuğulun qarşısına çıxır. Tuğul, Əmir Teymurun ordusu qarşısında tab gətirə bilməyəcəyini görüb, ordusunun üzünü İran-Azərbaycanına döndərir. Teymur bilir ki, Azərbaycanda o, İran, Tehran və digər qonşu dövlətlərin hakimləri ilə birləşsə, səltənətinə qarşı çıxa bilər. Buna görə də Tuğulu Azərbaycana qədər qovub, orada haqlayır. Tuğulun ordusunu darmadağın edir. Bu döyüşdə yaralanaraq huzuruna gətirilən Tuğulu da bağışlayır. Lakin bir neçə gün sonra Tuğulu öz əcəli ilə ölür. Aradan bir neçə müddət keçəndən sonra İldırım Bəyazit də vəfat edir. Vəfat etməzdən öncə Teymurdan oğlanlarını hər hansı bir ölkənin hakimliyini verməyini xahiş edir. Teymur onun iki oğlunu əyalətlərə başçı təyin edir. Azərbaycandakı sonuncu döyüşündə də İldırım Bəyazidin oğlunun ordusunun gücündən istifadə edir. O taylı bu taylı Azərbaycanı özünə tabe etdikdən sonra anadan olduğu Keş vilayətinə qayıdaraq Keş şəhərinin yenidən tikilib abadlaşdırılması barədə əmr verir. Şəhər hazır olandan sonra isə dünyanın hər yerindən olan vassallarını və başqa ölkələrin hökmdarlarını Keşə qonaq çağırır. Dəvətlilərin hamısı dəvəti qəbul etsə də, Çin İmperatoru Əmir Teymurun dəvət məktubuna təhqir dolu belə bir cavab yazır. Özünü böyük hökmdar kimi elan etmək istəyən Teymur bəy, sizə ərz etmək istəyirəm ki, Zabelkadan Zabelasa qədər olan ərazimdə sənin səhralarındakı qumlarında və dənizlərdəki balıqlardan çox sayı olan ordun var. Sən özünə necə rəva görüb mənim boyda bir padişahı 5-6 dənə kərpişdən tikdirdiyin yerə dəvət edirsən. Məni təzim etməyə gələnlər əvvəlcə 10 dəfə torpağımı öpür, sonra bu şərəfə nail olurlar. Əcəba, birdən sinə yolun düşsə, əcdadlarının tikdirdiyi böyük divarı görüb təcrüblənərsən. Mənim adi bir əyaləti idarə edən canişim səndən hünərlidir. Əgər onların biri ilə var dövlətin və ya gücün ölçüyə gələrsə, onda mənimlə görüşmək xoşbəxtliyi də sənə nəsib olar. Bu məktubu alandan sonra, qarşıdakı iki il ərzində Əmir Teymur öz ordusunu Çinə yürüşə hazırlayır. 1404-cü ildə Teymur 200 minlik ordusu ilə Çinə yürüşə çıxır. Lakin 1405-ci ilin fevralın 18-də Oturar aşırımında keçirdiyi növbəti ifliz nəticəsində dünyasını dəyişir. Onu Səmərqəddə, əvvəlcədən inşa etdirdiyi mavzəliyində müəllimin Mir Seyid Bərəkənin ayaqları altında, ailə məzarlığında dəfn edirlər.